أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين. أما بعد. السلام عليكم ورحمة الله وبركاته. Değerli Müslümanlar, her bir şəxs, her bir canlı nəfs daşıyır. Yani her bir canlının duygusu var. Nəfs İslami termindir. Müasir psixologiya elmində ona duyğular deyirlər. Çünki bizdə nəfsin növləri var. Nəfs-i əmmara, nəfs-i ləvvəmə, nəfs-i mutmainnə. Yəni bunların biri, əmmara nəfsi, insanı şəhvətə aparır. Şəhvət hisslərini oyadır. İnsan şuurunda budur. Bunun peşəsi budur. İnsana ancaq şəhvət duyğuları verir. Şəhvət duyğuları nədir? İnsanda olan ehtiras, yeməyə həvəs, gəzməyə həvəs, əyləncə, şənlik, bax bu cür duyğular. Bəzi insanlar belə düşünür, hətta xəta edirlər. Onlar elə düşünürlər ki, biz insanları başa salmalıyıq ki, bu duyğunu öldürmək lazımdır. Ki, səndəki bu duyğular səni oda, cəhənnəmə aparır. Halbuki, onlar xəta edirlər. Çünki onlar psixologiyanı yaxşı bilmir. Çünki onu bilsəydi, o bilməliydi ki, bu duyğuları öldürmək olmaz. Bunu Allah bizə verib. Allahın verdiyini öldürmək olmaz. Əgər sən bu duyğuları öldürsən, o zaman evlənməyəcəksən, yeməyəcəksən, sevinç hissləri səndə olmayacaq, olacaqsan nə? Daşdan, taxtadan ibarət bir insan, duyğusuz, hissi olmayan bir insan. Kimə lazımdır ki o? Bəs insanı niyə Allah mələklərdən üstün tutdu ki? Çünki o çox maraqlı bir məxluqdur. Onun hər növ duyğuları var. Onu Allah vermişdi ona. Ona görə bu çox maraqlıdır. Çünki dəyişkəndir, hərəkətlidir və mübarizdir. Deməli, bu duyğular ki var bizdə, nəfs-i əmmara, yəni şəhvət duyğuları, biz bunu öldürməkdənsə idarə etməliyik, kontrol etməliyik. Kontrol etməliyik. Yəni, şəhvətin güc gəlir, evlən. Yemək ürəyindən keçir, halaldır, get halal yemək ye. Geyim istəyirsən, icazəli geyim geyin, yəni kontrollu geyim geyin. Allahın sənə verdiyi sərhədləri örtməklə və həmən şəkildə geyin. Əlbəttə ki, bu sənə icazəlidir. Gülməkdir, gülüş nə gözəldir. İnsan həyatına dad qatır. Gül, təbəssüm et, qəhqəhə çəkmə. Və yaxud da ki, elə şey üçün gülmə ki, başqasını ağladasan. Sən gülürsən, amma güldüyün ağlayır. O zaman gül ki, ikiz də gülürsüz. Sən də, o da. Bəli, yəni bu duyğular insan həyatına maraq qatır. Öldürmək olmaz. Hələ bunu öldürməyi düşünən bəzi insanlar duyğularını öldürərək dində bəzi aşırı olanlar var. Onlara deyirlər xəvaricilər. Bax, onlar bu hisslərin kontrolunu idarə edə bilmədilər. Hədəqədən çıxdılar, hədəfdən çıxdılar. Hədəf imanın güclənməsi idi. Bunlar o qədər aşırı getdilər ki,
Allah'ın təriflədiyi insanları qətl etdilər. Çünki bu hisslərini öldürdülər. İnsandakı o təbəssüm hissi öləndə insanın qəlbi sərtləşir. İnsan gülə də bilməlidir. Resulullah sallallahu aleyhi və səlləm kimi iləsə qarşılaşanda o adam Allahın Resulunu təsəvvür edəndə belə deyir. Elə bilirdin ki, o nəyəsə gülür. Amma ona yaxınlaşdıqda görürdün ki, o səni qarşılayır. Əslində heç nəyə gülmür. Yəni səni xoş qarşılayır. Üzdəki sevinç hissləri ilə qarşılayır. Bax, bu əks tərəfə hünər verir, sevinç verir. Amma qaşqabaqlı birini qarşılayanda o adam səninlə nə üçün görüşəcəkdi belə niyyətini də itirir. Və ona görə də bu hissləri öldürənlər aşırı olurlar, sərt olurlar. Və o sərtlik də ki, zaman-zaman onun qəlbini sərtləşdirir və salam ondan sonra o heç onun ümumiyyətlə sevdiyi birisi olmur. O heç kəsi sevmir. O hər kəsə qarşı qəzəblidir. Bax, səbəbi o nəfsi öldürməyi düşündü. Öldürmək olmaz. Məsləhət olmasaydı, Rəbbimiz onu bizə verməzdi. Və eyni zamanda bizdə nəfs-i ləvvəmə var. Yəni, müasir dilimizdə desək, vicdan. Bu, nəfs-i ləvvəmədir. Qınayan nəfs. Qınayır, səni qınayır. Niyə etdin? Niyə dedin? Bax, bu bizim o biri nəfsi kontrol edir. Çünki o nəfsə bir şey gələndə, o elə ki o nəfs həddin aşır, yəni evlənmək lazımdır, şəhvəti var, ağıl deyir, evlən. Evlənməyi sonra arada ləvvəmə, şeytan bununla müdaxilə edir bizə. Onun vasitəsilə bizə deyir, nə evlənmək? Evlən, qeyrətini çək, saxla, yedizdir, konflikt olacaq, başın pozulacaq, əziyyət çəkəcəksən, ondansa əylən. Əylən, vaxtını keçir, gəncliyini yaşa. Bax, bu nəfs, ləvvəmə işə düşür. Deyir, ayıbdır, Rəbbindən ayıbdır, olmaz. Bax, biz bu hissləri idarə etməliyik, gücləndirməliyik və bəzisindən lazımı qədər istifadə etməliyik. Əgər biz bu iki nəfsi düzgün idarə edə bilsək ki, yəni bizdə şəhvət duyğuları, həvəs duyğuları ki, onu idarə edə bilsək, hansı ilə? Vicdan duyğusuyla. Düzgün idarə edə bilsək, nəticədə biz olacaq üçüncü nəfs. Nəfs-i mutmainnə. Yəni, yəqinlik nəfsi. Yəqinlik duyğusu. İçində yəqinlik var. O, elə bir həyat yaşayır ki, onun könlü hey Allah ilə döyünür. O, Allaha o qədər arxayındır ki, ümidvardır ki, Rəbbi onu bağışlayacaq. Hətta cənnəti belə görür. Yəni, o mənada deyil, yəni cənnəti görür, yəni hiss edir o. O, Rəbbinin onu gözəl qarşılayacağına içində inancı vardır. Ümidləri ölməmişdir. Bax, nəfs düzgün idarə olunanda, yəni duyğular düzgün idarə olunanda, səni pis duyğunda yaxşıya çönür. Vəssalam, başına gələn hətta müsibət belə sənin içində səni fəlakətə sürükləmir. İçində bir his olur ki, bu Rəbbimin icazəsi ilə baş verib. Heç nə olmayacaq. Heç nə olmayacaq. Ən sevdiyim insanı mı itirmişəm? Vəssalam, deməli bundan sonra mən onun üçün dualar etməliyəm ki, Rəbbim onu ucaltsın, bağışlasın, ruhunu şad etsin. Kimi bu cür təsəlli insan içində yaranır. Çünki sən duyğularını düzgün kontrol etmirsən. Ona görə dəyərli insanlar, öldürməyək hisslərimizi.
Hissləri öldürmək doğru deyil. Baxın, Omar radiyallahu anhunun malını biri oğramışdı. Oğru qaçanda Omar onun dalıyca qaçır. Deyir ki, ey Allahın qulu, kimsən bilmirəm. Qaranlıqdır, vallahi tanımıram səni. Qal, sənə heç nə etməyəcəyəm. Səni onu halal edəcəyəm. Amma dayan, qaçma, dayan. Baxın, bu ona görə deyir ki ona, sən oğurluq saxlayıb onu başa salır ki, sən oğurluq hissləri oyatma. Ehtiyacın varsa, oğurluğu düşünməkdənsə, necə bu çarəni tapım? Haçana qədər oğurlayacaqsan, bir dəfə əlin kəsiləcək. Sənə bir dəfə güzəşt olar, 2 dəfə, 3 dəfə sonra əlin kəsilər. Əlini kəsdirməkdənsə, get, yol fikirləş, ağlını işə sal, Allah sənə yolu göstərəcək. Baxın, bax görürsünüzmü? Malı itmişdi Omarın, imanı itmədi. O adamı saxlatdırdı ki, mən sənə halallıq verirəm. Amma fikirləş bu barədə, bu şeyləri etmə. Baxın, insanları düzgün tərbiyələndirmək lazımdır ki, insani duyğular ölməsin. Borc alırsan, alarkən deyirsən, yoxumdur, vermirəm, nə edəcəm ki? Nə edəcək ki mənə? Bax, ey Allahın qulu, sən bilginən, tək sən deyilsən. Biz dünyada milyonlarla insanlar yaşayırıq, milyardlarla insanlar yaşayırıq. Sən aldın, vermədin. O biri görəcək ki, o ibadət əhli idi. Hər gün məscidlərdədir. Aldı, vermədi. Ona nə oldu ki? Bax, deməli sən insanlara pis tərbiyə olursan. Beləliklə, zənginlər görürlər ki, insanlar borc alır, vermir və onların borc vermə duyğularını öldürürük. Beləliklə də onlar artıq deyirlər, cəhənnəm olsun getsin, verməyəcəyəm. Haçana qədər olacaq, dəftər doludur insan adıyla. Bax, görürsənmi, onun insanlıq duyğusunu öldürdün. Deməli, öldürmək düzgün deyil. İdarə etmək lazımdır. Dəyərli insan, nəfsimizi idarə edək. Çünki o nəfsi bizə verən Allah ona görə verib ki, biz yaşayırıq. Təsəvvür et, sənin yeməyə həvəsin yox, şəhvətin yox, gülüşün yox, ümidin yox. Bu insan necə yaşayar ki? Bu nə insan olar ki? Buna deyirlər, ata-babalarımız buna belənciyə deyiblər, daş üzlü insan. Daş üz niyə deyiblər? Çünki daşda dəyişiklik olmur. Amma insan üzündə dəyişiklik olur. O sevinəndə gözləri gülür. O kədərlənəndə onun bədən cizgilərinin hamısı kədərlənir. Onun bütün bədəni aşağıya doğru sallanır. Çünki taqətsizdir, kədərlidir, ümidsüzdür. Yəni, insan bədəni dəyişir. Ona görə də dəyərli insanlar idarə edək. Özümüzü, nəfsimizi idarə edək. Allahın bizə verdiyi bu hissləri düzgün kontrol edək. Bu hissləri gücləndirən və sıradan çıxardan, hətta Rəbbimiz bizə qidalarda belə bunu gücləndiriciləri verilmişdir. Çünki bunlar bizim istər-istəməz fizyonomiyamıza da təsir edir. Misal üçün testosteron. Testosteron insan bədənində Allahın verdiyi bir nemətdir. O insan bədənində yüksəldikdə insanın həyatı duyğuları, ehtiras duyğuları bədənində güclənir. Onlar yox olduqda insanın bu sahədə olan marağı sıfırlanır. Maraq sıfırlananda da çox maraqlıdır. Deməli, insan bədənini analiz eləyib görürlər ki, testosteron insan bədənində sıfırlananda həmən insanın həyat marağı ölür. Ancaq xəyallarında, duyğularında ölüm hadisələri çoxalır. Amma testosteron bədəndə artdıqca onun yaşamaq, törəmək,
sevmək duyğuları da çoxalır. Deməli, bu nəinki bizdə psixoloji, həm də fizionomi belə bizim bədənimizə öz təsirini göstərir. Deməli, yaşamaq lazımdır. Ölüm Allahın yazdığıdır. Öz zamanında özü gələcək. Hətta Allahın Resulü sallallahu aleyhi və səlləm ölümü arzulamağı qadağan etmişdi. Müharibəni arzulamağı qadağan etmişdi. Amma müharibə olanda müharibədən qaçmağı da qadağan etmişdi. Deməli, biz belə həyat yaşamalıyıq. Pis bir şeyi arzu etmə. Amma o baş verdisə, hünərli ol. Deməli, yaşamaq üçün duyğuları idarə etmək lazımdır. Öldürmək deyil. Allah bizə bax bu böyük 3 duyğularımız ilə başa çıxmaq üçün bizə yardım etsin. Çünki bu şəhvət elə duyğudur ki, biraz kontrolunu itirdin, səni məhv edəcək. Şərəfini, namusunu, hər nəyini məhv edəcək. Elə qorxulu duyğudur. Qoca kişidir, baxarsan ki, yolda gənc insanlara tam baxır, əxlaqsızlıq edir, əl-qol atır cəmaatın övladlarına. Qoca kişidir, əslində onun bu hissləri tamamilə artıq başqa bir hala çönməli idi. Amma o gör hansı vəziyyətdədir, yollarda başqalarının övladlarına əl uzadır. O, deməli, öz kontrolunu itirmişdi, şəhvətinin kontrolunu itirmişdi. Və o da onu nə edir? Rüsva edir. O da onu alçaldır və alçalmış vəziyyətdə ölür. Deməli, idarə edəndə isə o halalı, doğru şəkildə həm ona şərəf verir, həm onun həyatına maraq qatır. Allah bizə yardım etsin, bu nəfsani duyğularımızı düzgün idarə edə bilək. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.